2 mərtəbəli kupçalı, 4 otaqlı, 2.5 otaqda inşa olunmuş həyət evindən salamlayıcaq sizləri. Evin yerləşmə yeri Sultan Şadlıq Sarayının yaxınlığı. Evin fon görünüşünü sizə göstərək. 4 daş kürsü, mərtəbə arası monolit beton. Çox möhkəm evdir. Gəlin keçək evin içində tanış olaq. Hal-hazırda dəhlizdəyik. Qapılar, sifarişlə yığılmış qapılardır. Dəhlizi bir daha göstərək. Sağ tərəfdə mətbəx yerləşir. Kombi sistemi, bütün kommunallar mövcuddur. Qonaq otağını göstərək. Bu isə evin qonaq otağıdır. Qonaq otağı rahat 40 kvadrat var. Evdə uzun müddətdir yaşayış var və çox səliqəli evdir. Yerləşmə yerinə görə, qiymətinə görə çox münasib, çox yaxşıdır. Bu isə birinci mərtəbədə yerləşən sanıcıdır. Gəlin keçək ikinci mərtəbə ilə sizi tanış edəyik. İkinci mərtəbənin dəhlizindəyik. Bu otaqlardan, yataq otaqlarından biri. Sanüzel 7 kvadrat, 8 kvadrat rahat olar. Aksesuarlar da yedim. Bu isə ikinci yataq otağı. Bu otaqda şkaf var. Enli şkafdır. Olmasa otağın kifayət qədər genişliyi var. Bu isə üçüncü yataq otağı. Uşaqlar üçün olan yataq otağı. Foyedən də balkona çıxış var. Evin qiyməti 135 min manat. Kanala abunə olub bildirimləri açmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.